5 aprel görüşü öncəsi Rusiya ilə Ermənistan arasında gərginlik davam edir. Moskva ilə İrəvan bir-birini yalan danışmaqda ittiham edir. Münasibətlərin gərginləşməsi fonunda Paşinyan hökuməti ehtiyat tədbirlərində görməyə başlayıb. Aprelin 5-də Ermənistanın baş naziri Nikol Paşinyan, Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken və Avropa Komissiyasının sədri Ursula von der Leyen'in Brüsseldə görüşü nəzərdə tutulub. Lakin görüşdən əvvəl Ermənistanın Rusiya ilə münasibətlərində gərginlik hökm sürür. Aprelin 5-də Paşinyanla Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları hökuməti arasında keçiriləcək görüş təhlükəlidir. Regionun sülh və təhlükəsizliyi üçün ciddi təhlükədir. Birincisi, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Ermənistana müəyyən vədlər verib ki, imzalanacaq geniş sülh sazişinə zərbə vursun. İkincisi isə biz güman edirik ki, Ermənistanla Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı arasında təhlükəsizliklə bağlı əməkdaşlığa dair saziş imzalana bilər. Bu da qərb ölkələrinin, o cümlədən Fransanın Ermənistanda hərbi baza yaratması üçün əsas yarada bilər. Bütün addımlar isə Rusiya ilə yanaşı Azərbaycan, Türkiyə və İran kimi ölkələrin regiondakı mövqələrini zəiflətməyə hesablanıb. Крупнейших стран региона, таких как Азербайджан, Турция, Иран. Yeri gəlmişkən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistanla münasibətlərdən danışıb. Bildirib ki, 2021-ci ildə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistanda mandatı ilə bağlı razılığa gəlinib. Lakin Paşinyan konsensusun olmadığını dedikdən bir həftə sonra Avropa İttifaqının müşahidə missiyasını ölkəsinə dəvət edib. Həmin missiya indi NATO missiyasına çevrilib deyə Lavrov iddia edib. Ermənistan parlamentinin spikeri Alen Simonyan isə ölkəsinin KTMT-dəki fəaliyyətini dondurduğunu açıqlayıb. Onun sözlərinə görə, ən yaxın müttəfiq olan Rusiya həssas dövrdə Ermənistanı qorumayıb və onu aldadıb. Yaranan mənzərə isə ondan ibarətdir ki, Moskva ilə İrəvan bir-birini yalan danışmaqda ittiham edir. Görünən odur ki, siyasi diyalog tam pozulub. Həmən o etibarı qaytarmaq mümkün olmayacaq. Rusiya, Ermənistan indi siyasi rəhbərliyi çox güman ki, gələcəkdə daha çox ultimatum və yaxud da ki, sərt dili ilə danışmağa məcbur olacaq. Rusiya-Ukrayna müharibəsində müəyyən fasilə yaransa, onda çox güman ki, Rusiyanın diqqəti Ermənistana cəlb olunacaq. Münasibətlərin gərginləşməsi fonunda Paşinyan hökuməti ehtiyat tədbirləri də görməyə başlayıb. Ermənistanın İstintaq Komitəsinin məlumatına görə Milli Demokratik Qütb Hərəkatının üzvlərinə qarşı 40 ünvanda axtarış aparılıb. Həmin hərəkat müxalif olmaqla yanaşı anti-Rusiya çıxışları ilə tanınır. Bu fakt Ermənistanın ehtiyatı əldən buraxmamağa çalışdığını göstərir. Proseslərdən aydın olur ki, İrəvanın Moskva ilə münasibətlərində daha acınacaqlı günlərin gözləndiyi qaçılmazdır.